Salam. Bu gün iyun ayının 4-ü. 1-ci qruplar üçün keçirilmiş qəbul imtahanlarından. Kimya fənninin ilk 15 sualına baxacağıq. Qalan ilk 15 sualına isə növbəti videoda baxacağıq. Vaxt itirmədən başlayaq suallara. İlk 1-ci sualımız bizdən soruşur ki, spirt molekulundan suyun ayrılması necə adlanır? E, spirt molekulundan suyun ayrılması deyirsə, e, biz bilirik ki, əgər bir maddə özünə su birləşdirirsə, bu cür reaksiya alınır adlanır hidratlaşma. Əgər suyu ayırırsa bu zaman isə olacaq nə? Dehidratlaşma, yəni cavabımız olur C variantı. 61-ci sualda Daha sonra keçəyik ikinci sualımız 62-də bizdən soruşur ki, hansı elementin allotropik şəkildəyişməsi var və təbiətdə yalnız birləşmələr şəklində rast gəlinir. Biz ilk olaraq başlasaq A variantında, A variantında azotdur. Azotun bilir ki, allotropik şəkildəyişməsi yoxdur. B variantı fosfordur. Fosforun deməli allotropik şəkildəyişməsi var. Ağ, qırmızı və qara fosfor. Sonra C variantında xlor, xlorundur. Allah tərof şəkil dəyişməsi yoxdur. Kükürdün var, e, oksigenin də var. İndi bunlar deyir, təbiətdə birləşmələr şəklində rast gəlinir. Təbiətdə birləşmələr şəklində rast gəlinirsə, E, bu zamansa biz götürəcəyik fosforu e, nəyə görə? Çünki məsələn kükürdə biz rast gəlirik həm sərbəst halda, həm də birləşmələr şəklində. Amma fosforsa yalnız birləşmələr şəklindədir. Oksigendə həmçün sərbəst halda, havanın tərkibində də var. Ona görə də 62-də götürürük B variantı. Sonra 63-cü suala baxaq. 63-cü sualda görürük ki, bizə misin nitrat turşusu ilə reaksiyalarını verib, e, demək, A və B-ni müəyyən etməliyik. Mis də bilir ki, həm duru, həm də qatın nitrat turşusu ilə qarşılıqlı təsirdə ola bilər. İndi biz deyir, A demək, MR A MR B-lə fərqi 16 verir. Demək, mis bilir ki, budursa, duru nitrat qatın nitrat Nitrat turşusunun durusu ilə verir mis. NO qatısı ilə verir NO2. Və bizə də burada nə deyir? A və B maddələrin kütlələr fərqi 16-dır. Biz də görürük ki, NO2 və NO bir-birinə bir, bir dənə oksigen atomu ilə fərqlənir. Yəni oksigen kütləsini bilir ki, 16-ya bərabərdir. Və e, deməli A - B dediyi üçün, deməli bizim A maddəmiz nədir? Yəni olacaq A maddəmiz NO2 be maddəmsi olur e NO. E, Burdan da belə nəticəyə gəlirik ki, bizim birinci e, reaksiyamızda nitrat turşusu olur, qatı nitrat turşusu, çünki e NO2 var. E, y olan isə olur, yəni X olur. Qatı Y olur duro. E, və buna əsasən də artıq biz sonuncu, burada bizə deyir, gümüş nitrat turşusu ilə reaksiyasından alınan qazı müəyyən etməliyik. Demək Əgər biz dedik ki, X nədir? Qatıdır. Onda demək, gümüş də qatı nitrat turşusuna nə verəcək? NO2, yəni 63-də olur. B variantı. Sonra növbəti 64. Hansı reaksiya getmir? Birinci reaksiyamız kalsium oksid ortofosfat turşusu ilə. Bu reaksiyaya gedir, çünki kalsium oksid əsasi oksiddir, o da turşu ilə reaksiyaya girəcək, duz əmələ gətirəcək, kalsium ortofosfat. Sonra B variantında kalsium ortofosfatda ortofosfat turşusu ilə reaksiyaya gedir. D variantında, e, C variantında daha doğrudur. Kalsium silikat və ortofosfat turşusu. Ortofosfat turşusu silikat turşusundan aktiv turşu olduğu üçün onu, yəni e, daha güclü turşu olduğu üçün belə deyək, onu duzundan sıxşdırıb çıxardacaq. Yəni bu da gedər. Ancaq D variantında isə e, bu reaksiya getmir. E, bu D variantı niyə getmir? Onu e, izah eləyək. Demək, baxaq ilk olaraq, baxın, kalsium ortofosfat Ortofosfat turşusu ilə reaksiyaya daxil olan zaman onun turş duzunu. Kaliyum hidroortofosfatı duzuna əmələ gətirən yani kaliyum hidroortofosfat duzunu əmələ gətirir. Sonra bu duzumuz yenidən ortofosfat turşusu ilə reaksiyaya daxil olur. Onun növbəti turş duzunu əmələ gətirir kaliyum dihidroortofosfat. Yəni bununla da artıq nə olur? O maksimum səviyyədə yenə doymuş olur. Artıq biz bu üzərinə yenidən ortofosfat turusu gəldin bilmərik. Ona görə də, yəni biz B variantını doğru götürürük. D variantı isə nədir? Yanlışdır. D variantındakı reaksiya getməyəcək. E variantında isə bel görürük, reaksiya gedir. Kalium hidroortofosfat ortofosfat turusu ilə kalium dihidroortofosfat əmələ gətirir. Yəni burda cavab variantımız olur D variantı. Sonra ə, hansı dönə reaksiya verilmiş qrafika uyğundur deyə soruşur. Burda qrafik üzərindən getsək. Link olaraq başlayırıq X maddəmiz görürük ki, qrafikdə 8-dən düşüb 7-yə. Yəni nə qədər sərf olunub? 1 mol. Demək X-imiz 1 moldur. Sonra Y 8-dən düşüb 6-ya. Nə qədər sərf olunub? 2 mol. Z maddəmiz nə qədər alınub? Baxın, bu X-lə Y sərf olunur. Yəni reaksiya daxil olan maddələrimizdə Z və T isə alınır. Sonra Z maddəmizsə görürük, başlayıb 0-dan 4-ə qədər 4 mol, T maddəmizsə 0-dan başlayıb 1-ə qədər 1 mol. Bunlar əsasən, yəni bunlar sanki onların əmsallardır. Buna əsasən variant tapa bilərik. Biz tapdıq X-i 1, görürük elə A variantı uyğun gəlir. Y-kmiz 2, Z-miz 4 mol. Temizsə 1 mol. Yəni 65-də cavab variantımız olur A variantı. Aha, 66-da biz baxırıq, e, həcmləri bərabər olan məhlullarda eyni kütlədə qarışıq turşu və sirкә turşusu var. Bu məhlullarda qarışıq turşusu və sirкә turşusunun molyar qatlıqlarını müqayisə etməyimizi istəyir. Aha, indi deməli bizim e, qarışıq turşumuz var və sirкә turşumuz Bizə deyir ki, bunlar eyni kütlədə götürülüb. Eyni kütlədə götürülübsə, məsələn, qaşığa dursun 100, sirkəyə dursun da 100dur. -100. Amma biz normalda baxsaq, qaşığa dursun MƏ-ri 46-ya bərabərdir. Sirkəyə dursun MƏ-ri isə 60dur. Amma bunlar dey bərabər kütlədə götürülüb. İndi məsələn, deyək ki, 100-ü -100 götürülübdü misal üçün. Biz bunları mola çevirsək, 100-ü bölsək 46-ya, bizə verər, hardasa 1, 2.1. 100-ü də 60-a bölsək, o da hardasa bir təqrib 1.7 falan belə bir, bir qiymət çıxır. İndi biz baxsaq, deməli hansının molu böyük olur? Qaşqa dursun. Yəni bir növlərin ki, kütləsi kiçik olanın molu böyük olur, kütləsi böyük olanın molu isə kiçik olur. İndi bu mollara əsasən onun qatılığını da biz ə, müqayisə edə bilərik. Məsələn, də burada qaşığa turşumuzun molu nə qədər oldu? 2.1. Sirkə turşumuzun isə 1.7-dir. Qaşığa turşunu C1 ilə işarə edib, sirkə turşusunu isə C2 ilə. Onda baxsaq, biz nə görürük? C1 > C2 və yaxud da ki C2 < C1 şəklində də ola bilər. Buna uyğun olaraq da uyğun gəlir A variantı. C1 > C2 şəklində biz də tapdıq. Sonra 67-ci sual. Hansı birləşmələr doğru adlandırılmamışdır? Baxırıq birincimizə. Ferium OH3. Dəmir burada görürük ki, OH qrupunun valenti 1 olduğu üçün dəmirimizin də OH qrupunun valenti 1-dir. Sayına vururuq 3. Verir 3 valentli. Biz bunu oxuyan zaman da demişik ki, dəyişkən valentli elementlərin, nə belə gətirdiyi birləşmələri oxuyan zaman elementin valentliyi də söylənməzdidir. Biz bunu dəmir 3, yəni onun valenti hidroksid şəklində oxuyuruq. Sonra ikincidə mis görürük ki, bu da OH-un yenə valens sayına vururuq. Misimiz olur 2 valentli. İstəyə bilər ki, 1 2 valentli göstərir. Bu da dəyişkən valentlidir. Oxuyan zaman mis 2 hidroksid şəklində oxuyuruq. Bu da doğrudur. Üçcüdə isə oksigenin valenti 2 vururuq 3-ə 6. Demək, burada bizim əslində xromumuz 6 valentlidir. Biz onu xrom altoksi şəklində oxumalıyıq. Ona görə də yalnız 3-cü doğru adlandırılmayıb. 67 olur B variantı. Daha sonra 68-ə baxsaq, 68-də kalim bixromat verilib birləşməsi. Burada xromun oksidləşmə dərəcəsini istəyir bizdən. Oksigenin oksidləşmə dərəcəsi bilirik ki, bu üzə halda belə kalium bixromat. Oksigenin oksidləşmə dərəcəsi -2-dir. Kaliumun oksidləşmə dərəcəsi müsbət 1-dir. Xromda x yazdıq. Hesablayaq. O kalimin oxidləşmə dərəcəsini vurduq sayına. 2. Üstə gəlirik. Xromumuz 2 dənədir, x ilə -dən işarə edirik, çünki bizdən xromu istəyir. Sonra oksigenin oksidləşmə dərəcəsi -2 vurduq 7-yə. Atlıq müsbətimiz mənfiə keçdi. Bərabərdir 0-a. Buradan da 2x = -12. x = -12. Daha doğrusu -12 müsbət 12 olub tərəfə keçəndə x = olur 6. Yəni burada xromun oksidləşmə dərəcəsi müsbət 6 imiş. Cavab A variantı. Sonra 69-cu suala baxaq. 69-da deyir ki, normal halda X atomunun p elektronlarının ümumi sayı 11-dir. X-in protonlarının sayını müəyyən edin. Biz indi bu konfiqurasiyanı yazmalıyıq. Görək p-imiz nə vaxta qədər p yəni p yarım yəni səviyyədə onun elektronlarının ümumi sayı 11-ə bərabər olur. Deməli başlayırıq belə. 1s2 2s2 2p6 3s2 3p Demək p-miz hələ ki neçədən? 6 dənədir. 11-i tamamlamaq üçün demək bura p5 yazmalıyıq da çünki bilirsiniz p səviyyədə maksimum 6 olur. Əgər biz bura da 6 yazsa 12 edəcəyik. Ona görə 5-də saxlayırıq. Etdi. Demək 3s2 3p5-li tamamladı. İndi bizə X-in protonlarının sayını verir. Bu da normal halda dediyi üçün elə bu atomumuz neytral atom olduğundan X elementimiz elə bu üstləri topluyuruq. E, bu bizim nəyimiz olacaq? Aha, e, üstləri topluyuruq. 2 2 4 6 üstə 4 10 üstə 7 17. Elə X-in protonlarının da sayı 17-yə bərabərdir. Yəni bu xlor elementi olmuş olur. Cavab E variantı. Sonra 70-ci suala baxırıq. 70-ci sualda bizə birinci reaksiyamız kalim xlorat xlorid turşusu ilə. Kalim xlorat xlorid turşusu ilə qarşılıqlı təsirdə olan zaman, yəni bu xlorun alınması reaksiyasıdır. Burdan kalim xlorid, xlor və su alınır və qaz işarəsi qoyduğu üçün kalim xlorid, xlor və su. Kalim xlorid bərk haldadır, su maye haldadır, xlor isə qaz halındadır. Yəni burada ximiz xlorddur. Sonra həmin bu xlor kalimohla qarşılıq təsir də olur. Görürük ki, kalim hidroksid, yəni xlorun ümiyyətləri bu cür kalim hidroksidlə, yəni qələvi ilə reaksiyası temperaturdan asılı olaraq iki cür olur. E, əgər temperatur olmazsa alınır. Kalium xlorid, məcəllə yazım sizə. Kalium Kalium hidroksid + xlor. Temperaturla və temperatursuz. Temperaturla alınır kalium xlorid, kalium hipoxlorit və su. Temperaturla alınır kalium xlorid, kalium xlorat və su. Yəni fərqləndirən nə oldu? Birində hipoxlorit alınır, birində xlorat. İndi bizə də deyir ki, temperatur yoxdur. O zaman baxırıq ki, temperatur yoxdusa, bizim məhsullarımız bunlar olmalıdı. Bizə də kalium xlorid və suyu verib y yoxdur. Y-kimizə demək kalium hipoxlorit imiş. E, X-imiz isə demək tapdıq nə xlor idi. Kalium hipoxloritlə də xlorun kütlələri fərqini tapacağıq, MR hesablayıb o da, yəni MR artıq hesablamaq asandır, MR xlor 2 hesablayırıq 71-ə bərabərdir. Bir də MR e, kalium hipoklorit. Onu da hesablasaq, deməli kaliumumuz 39, xlorumuz 35.5, oksigenimiz 16. O da edir, deməli 90.5. Mhm, demək, 90, demək ximiz budur, y-imiz e, yimiz də budur. İndi y-dən x-i istəyir. Biz də 90.5-dən 71 İ 71-i çıxırıq, o da verir bizə 19.5, yəni B variantdır. Sonra keçəy növbəti suala. 71-ci sual. 71-ci sualda deyir, tərkibində 36% qızıl olan mis və qızıldan ibarət qarışıqdır. Demə, baxın, bizim qarışığımız mis və qızıldan ibarətdir və qarışığın ümumi kütləsi 10 qrama bərabərdir. Burada deyir 36% qızıl var. Əgər bu 36% qızıldısa 100%-in 36% qızıldı. 100%-dən 36 çıxırıq, 100%-dən 36 çıxırıq. O isə bizə verir nəyi? Yerdə qalan misi verəcək. Yəni 64 qram, 64% də belə deyək mis imiş. 100%-in 36-sı qızıl, 64-ü isə misə bərabərdir. E, i̇ndi deyir ki, bu qarışığın üzərinə artıq miqdarda qatı sulfat turşusu əlavə edilərək qızdırılmışdır. Əmələ gələn qız qazın həcmini istəyirik bizdən. Aha. E, Deməli, belə tapaq. İndi 10 faizinin 36 faizi, 10 qramın 36 faizi qızıldı. Hə, burada artıq bizə deyir ki, qatı sulfat turşusu əlavə edilərək qızdırılır və biz də baxırıq, bu maddə nədən hansı sulfat turşusu ilə reaksiya daxil olar. Qızıl qatı sulfat turşusu ilə reaksiyaya Get, girməz. Reaksiya getmir. Amma misqatsulfat turşusu ilə reaksiya daxil olur. Alınır missulfat SO2 və su. Bunu əmsallaşdırırıq. Ə ə deməyim bura 2 yazsaq 2 dənə kükürdümüz oldu, 2 dənə kükürd, suya da 2 atsax, vsü, tamamlandı. İndi biz bu faizləri qrama keçirdəyik. Yəni 10 qramın 36% qızıldırsa, onun 36%-ni tapırıq. Edir nə? 3.6. Demək, bizim 3.6 qram qızılımız var. Elə eyni qaydada hesablasaq, bu da 6.4 qram mis edəcək. İndi biz qızılla baxmırıq, mislə işləyirik. Görək, 6.4 qram Mis sulfatla qarşılıq təsirə daxil olduqda əmələ gələn qazın həcmi deyir qazımız da SO2. Həcm dediyinə görə litrlə hesablayırıq. X litr SO2 alınarsa. Bəs misin e, ayrı neyə bərabər? 64 əmsal olmadığı üçün heç nə vurmuruq. Onun neçə litr SO2 alınıb? 1 mol ota 22.4 litr. Burdan da x-i hesablasaq alırıq. 2.24 e, litr. Yəni cavab A variantı. Aha, sonra keçirik 72-ci suala. 72-ci sualda bizə deyir ki, natrium nitrat, kalsium hidrokarbonat və dəmir 3 nitratının termik parçalanmasından cəmi neçə müxtəlif mürəkkəb maddə alınır. Bunların belə parçalanmalarını burada yazdıq. İndi baxaq. Görünür, natrium nitratın parçalanmasından natrium nitrit və oksigen alınır. Və bizdən müxtəlif mürəkkəb maddə dediyi üçün ancaq mürəkkəb maddələri götürək. Burada natrium nitrat N2O3 daha doğrudur. Kalsi hidrokarbonatın parçalanması kalsium karbonat, karbon qazı və su alınır. Bu üç maddəmiz də mürəkkəb maddədir. Sonra dəmir üçün etratın parçalanmasını alırıq. Dəmir 3 oksid, NO2 və oksigen. Burada da görürük ki, oksigen və bəsit maddədir, bunu götürmürük. Həmçinin bu yuxarıda da oksigeni götürmədik ki, bunlar bəsit maddədir. Bunu mürəkkəb maddələrimiz saysaq 1 2 3 4 5 6. Yəni cavab olur D variantı. Sonra 73-cü sualda deyir ki, doğru olmayan ifadələri müəyyən edin. E, bu reaksiyada deyir ki, xlorlu əhəng alınır. Bu doğrudur. Bu reaksiya xlorlu əhəngin alınması reaksiyasıdır. İkinci də molekullara sokləşmə reaksiyasıdır. Burada biz görürük ki, oksləşmə dərəcəsini dəyişən xlorumuzdur. Xlor xlormuz, sərbəst halda 0 oksləşmə dərəcəsi göstərir. Keçir burada -1-ə. Burada isə Burada isə keçir xlorumuz müsbət 1-ə. Hı -hı. Yəni eyni bir element atomu bir oksidsiymə dərəcəsində müxtəlif oksidsiymə dərəcələrinə keçir. Bir dəfə mənfi birə, bir dəfə müsbət birə. Bu olur artıq disproporksiya reaksiyası, oksidsiymə-reduksiya reaksiyası. Yəni 2 səhvdir. 3-də də yalnız xlorun oksidsiymə dərəcəsi dəyişir. E, demək, e, burada xlor, yalnız xlorun oksidsiymə dərəcəsi dəyişir. Bəli, bu doğrudur. Hı -hı. Çünki yalnız xlor dəyişir. Burada kalsium ilə müsbət 2-dən müsbət 2, hidrogen müsbət 1-dən müsbət 1, oksigen də mənfi 2-dən mənfi ki keçir. Yəni cavab olur D variantı. Sonra 74. Hansı modellərin qələvi məhlulə qarşılığı təsirindən hidrogen ayrılır? Ə e, sinkin təbii ki, qələvi məhlulə qarşılığı təsirindən hidrogen ayrılacaq. Sonra e, yəni biz bunu məsələ belə yazaq da. Məsələn, e, yəni sink bilir ki, ən çox biz bunu deyirik ki, metallardan hidrogendən sonra yerləşənlər, yəni qurxuşu, mis, cıvə, gümüş bunlar eh hidrogen ayırıb bilməz. Hidrogendən əvvəl yerləşəndə metallar ayıracağı ona görə sink ayırır. Sonra xlor. Xlorun qələvi məhlulu reaksiyasında hidrogen ayrılmaz. Biz bunu bəyxləri yazdıq buna bənzər e, xlorun qələvi məhlulu ilə qarşılıqlı təsir reaksiyalarını. Baxın, e, burada görürük ki, xlor qələvi kalimohaşına qarşılıqlı təsirdə olub. Hidrogen ayrılmır ki, su ayrılır deyılmaz. Yəni ona görə xlorda ayırmaz. Nənd yəni, 74-də hələ ki bir uyğun gəlir. Xlor ayırmaz. Sonra sink oksid də qələvi məhlul ilə xeyr, hidrogen ayırmaz. Bir də qaldı nə silisium? Bəli, silisium da qeyri-metallarla, silisium hidrogen ə, qələvi məhlul qarşılıq təhsil olunan zaman hidrogen ayır. Ona görə cavabımız olur 1.4. Sonra 75. 75-də bromu suy rəngsizləşdirməyən karbohidrogeni müəyyən edin deyir. Bromu suy rəngsizləşdirmir. Rəngsilləşdirənlər hansılardır tərbində? 2 qat, 3 qat rabitəsi olanlar. Ancaq biz demişdik ki, məsələn, benzol onun da 2 qat rabitəsi var, amma bromlu suyu rəngsizləşdirmir. Aha. E, demək, e, burada biz baxırıq variantlarla gəlsək, birinci də butadien 1-3. Butadien 1-3 tərkibli 2-nə 2 qat rabitəsi var. Bu bromlu suyu rəngsizləşdirir. Ə, amma anəsə bu promusiyanı əksiləşdirməyə birləşmələr biz bilirik ki alkanlar alkanlar tək qat rabitə olduğu üçün B variantında da 2,2 dimetil propan bu alkandır. C-də buten 1, 3 qat rabitəsi var, D-də buten 2. N-lərdə 2 qat rabitə, 2-metil buten 2-də də yenə 2 qat rabitə var. Ona görə cavab variantımız olur B variantı. Bu günlük bu qədər. Növbəti videoda isə yerdə qalan 15 sualın izahını verəcəm.